Mingəçevirli seçicilər öz namizədlərinə səs vermək üçün səhər saatlarından etibarən 54 saylı Mingəçevir dairə seçki komissiyalarının məntəqələrinə axışıblar. Məntəqələrin qarşısında böyük insan izdihamı müşahidə edilib. Seçicilər arasında şəhid ailələri, qazilər də aktivlik nümayiş etdiriblər. Hər kəs öz layiqli namizədini seçmək üçün məntəqələrə gəlməyi vacib hesab edib. Mingəçevirdə seçkiləri müşahidə edən müxtəlif partiyalardan olan müşahidəçilər də hər hansı neqativ hallarla rastlaşmadıqlarını bildiriblər. Mən də öz sevdiğim insana səs verdim. Əvvəlcədən xeyirli uğurlu olsun deyirəm. Azərbaycan xalqı inşallah daim firavan yaşayacaq. Can sağlığı xalqımıza. Hamı çox əhval ruhiyyə ilə gəlir seçkilərə və çox sevinirlər. Öz istədikləri namizədə səs verirlər və çox şəffaf şəkildə keçir seçkimiz. Çox yaxşı, şəffaf. Mən də bu səs verənlərdən biri kimi çox qürurluyam. Bugünkü seçkilərimiz fərqli seçkidir. Ölkəmizin bütün hər yerində insanlar öz istədikləri namizədə səs verirlər. Biz də Azərbaycanın gələcəyi üçün öz namizədimizə, seçdiyimiz namizədə səs veririk, qürurluyuq, fəxr edirik. Seçkilər çox şəffaf keçir. Hamımız nəzarət edirik, yəni belə heç bir qanun pozuntusuna yol verilmir. Seçki deyək ki, çox aktiv keçir, hər bir vətəndaş çalışır ki, öz səsini istədiyi namizədə versin. Qeyd edək ki, 54 saylı Mingəçevir seçki dairəsinin 40 məntəqəsi var. Bu məntəqələrdə 51.340 seçici qeydiyyatdadır. Elvin Qudrətov, Rahim İbrahimoğlu, Bugün İnformasiya proqramı üçün.